Salam, hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Sizi salamlayıram. Kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Zabrat kuruğunda Gəncə təndirin yaxınlığında yoldan 50 metr məsafədə yerləşən 2 sot torpaq sahəsində 4 otaqlı həyət evi satışa çıxıb. Yenicə təmirdən çıxmışdır. Gül üçün yer qoyulub, həyat tam ehtiyacdan döşənib. 8 daşın üstündə tikilib. Evi sizə təqdim edim. Kalidor sağda. Zal yerləşir. Solda mətbəxtdir. Detski otaqdır. 120 kvadrat metrdən ibarətdir. Qoşadaşla tikilmişdir. Bir otaqdır, ən böyük otaq bu otaqdır. Üçüncü otaq. Və dördüncü otaq. Qapıları Avropa qapılarıdır. Sanitar qovşağın evin içərisindədir. Qiyməti 68 min manatdır. Torpağın sənəti çıxarışdır. Evə də kupçə eləmək mümkündür. Real alıcıya indirim olunacaqdır. Kanalıma abunə olmağı və bizi izləməyi unutmayın.